Bir alimle mən bunu eşitmişim, deyir, sinif yoldaşım idi bir nəfər. Məktəbdə bir yerde oxumuşduk. Gəldi, deyir, dedi, görüşmək istəyirəm. Özümü hazırladım ki, buna nəsiyyət eləyəcəm falan. Dedi ki, çətinlik deyəm. Dedim, indi adətən nə deyirsən çətinlik onlara? Ayə oxursan, hədis, nəsə. Deyir, bu danışmağa başladı. O qədər problem saydı ki, ailədə problem, canı xəstə, nə bilim mən, işi belə, hər şey problem. Elə bir vəziyyətdir ki, dedim, mən, ay Allah, buna da təsəlli verməyə də sözüm yoxdur. Təsəlli verməyə sözüm yoxdur, deyir, birdən Allah dilimə belə bir şey saldı. Heç özümdən asılı deyildi. Hərdən olur adam Allah dilinə salır. Deyir, dedim, neçə yaşım var? Dedi, bir sinifdə oxumuşuq da 40 yaşım. Dedim, bu 40 il necə keçdi? Deyir, bir göz qırpımında. Çox tez. Bundan sonra nə qədər yaşayarsın? Dedi, belə vəziyyətlə nə bilmək, 1-2 il. Dedim, yox, 1-2 il yox, tutaq ki, 40 ildə bundan sonra yaşayacaq. 40 il nədir ki, bir göz qırpımıdır? Məsələn, nə olacaq ki, 40 il bu çətinliklərlə yaşa, sənə uzun gəlir, uzun deyil axı, çox qısadır, çox sürətlidir. Deyir, dedi ki, amma yaxşı dedin, ha, ağıllı söz dedin. Deyir, səhərdən belə deyir, mən bir ömür məni incidən bu həyat yoldaşımla yaşamalıyam. Dedim, bu bir ömür nə qədədir, bir ömür deyirsən. Ha, biraz döz həyat yoldaşı, biraz döz. Biraz. Sonra əbədi rahatlıq gəlir, həmşəlik. Biraz kimi görəndə, deyir, ağılına batdı, dedi ki, halaldır, çox gözəldir. Sonra deyir, gördüm, yavaş-yavaş işlər düzəlir. Yanaşması ki, dəyişdi, işlər düzəlir. Zəng elədi, mənə söyledi də ki, belə filan-filan, sən yaxşı söz dedin, zarafatınız vardı da, da sinif yoldaşıyıq. Belə müsbət mənada hərdən bizdə birini tərifləyəndə söylüyor, yaxud deyir, filan olmuş, əcəb danışır məsələn. Bu da deyir, mənə belə reaksiya verdi mənim nəsiyyətimə. Deyir, gördüm ki, heç nə, bəzən bu belə məsələlərlə bağlı, sadəcə bax, yanaşma rahat olanda, ömrü qısa görəndə görürsən ki, bir çox məsələlər də həll olur, islah olur. İnsanın əsəbini körlamağına dəyməz. Heç nə dünyada, dünyada əsəb körlamağa layiq heç nə yoxdur. Heç nə. Salamat yaşayarsan, dözümlü yaşayarsan, cəmaat əlindən əziyyət çəkməz, əsəbi olmazsan. Biz isə namazda da gərginik. O qədər dərd doldurmuşuq bədənimizə ki, canımıza ki. Namazda bir də 5 dəqiqə fikrimizi toplaya bilmirik. Mələklər deyir ki, bu neyinir, bunu namaz qılır belə məsələn, bir-birinə baxırlar təəccüblə. Məsələn, filan kəs də namaz qılır bu da. Hədislərdə var, Allah deyir, qaytarım bu namazı. O namaz olmadı bu namazı. Qaytarın özünə. Sözümün məqsədi bu deyil ki, Həzrət Əlinin də sözünün məqsədi bu deyil ki, mümin səhlənkarlıq eləyir. Xeyr, özünə qarşı tələbkardır. Özünə qarşı tələbkardır, amma mənasız işlərə görə qanını qaraltmır və başqalarının da qanını qaraltmır. Onunla yaşamaq asandır. Amma bunun yanında bir söz var ki, dinində bərkdir. Onu gələn həftə qismət olsa, bu onu tamamlayır çünki. Harada güzəşdə eləyir, harada eləmir. Dinindən güzəşdə getmir heç kəsə. O qədər səhlənkar, rahat olasan, dinindən də güzəşdə eləyəsən, yox, bu, o qırmızı xətti. Ora gəlib çıxanda bu hissəsi tamamlanacaq inşallah, o da Allah qoysa, gələn həftə o barədə danışarıq. Əudu billək minəş şeytanir racim. Bismillahirrahmanirrahim. İnna əqtayna kəl qalfara fəsallilə rabbikə vənxər. İnna şəni əkə huvəl əbtər. Sadəqəllahu l-aliyyül adil. Günahlarımızın bağışlanmasına, dualarımızın, ibadətlərimizin, etdiyimiz itayətlərin qəbul olmasına, dünya və ahirət, Qur'an və əhl-i beytdən kənar düşməməyimizə, İmam Hüseyin ağanın faş və müqəddəs olan ruhuna salavat deyək. Allahümə salli alə Muhammed. Bismillahirrahmanirrahim. Elhamdülillah, Rabbil aləmin. Və salatu və salamu alə Rəsulillahil əmin. Habibi ilahina və təbibi nüfusina Əbil Qasim il-Mustafa Muhammed. Və alə Aliyyin əmir il-mü'minin və alə Fatiməti Zəhra və alə Həsəni və Hüseyin və Ali ibn Hüseyin və Muhammed ibn Ali və Cafer ibn Muhammed və Musa ibn Cafer və Ali ibn Musa və Muhammed ibn Ali və Ali ibn Muhammed və Həsən ibn Ali və Hüccət il-Qaim il-Mehdi. Allahümme
Allahümme salli ala cemi'il enbiya'i vel mursalin ve şühedâ'i ve siddiqin. Allahümme gfir lil mu'minine vel mu'minat vel muslimine vel muslimat el ehyâ'i minhum vel envat. Usikum ve nefsi bitegvallah. Size ve özüme ilahi tegvaya riayet elemeyi tövsiye edirem. İmam Hüseyin Aleyhisselam'ın aşurası hakkında, Muharrem hakkında bugün de danışmak istedirem. Bugünlerde ümumiyyətle. Dikkat istedirem sizden bu meselede. Bu mövzular dikkat isteyen mövzulardır. Dikkatimiz kadar bəhrə aparacaq diye mən ona göre deyirəm. Həmişe de şükür Allah'a mən dikkat barədə bir cileyim yoxdur. Şükür Allah'a çok şükür minnettarım size. Bütün danışdığımız sözler indiye kadar çok dikkatle sizin tarafınızdan izlenilir ve mənə de bu danışmaqda yardım edirsiniz dikkatiniz. İmam Hüseyin Aleyhisselam'ın aşurasının insanı ucaltmaq potensialı çok büyüdü. Yani aşura insanı her yere çatdıra bilər. Allah yolu getmək istəyən insan aşura qapısına, Kərbəla qapısına gələrsə, bilsin ki, elə bir zirveye çata bilər ki, bütün varlıq aləmi ondan aşağıda qalar. Aşurada bu potensial var. Ona görə heç bir imam aşura yaratmadı. İmam Hüseyn'dən başqa. Çünki biri kifayət idi. Yaxşı şey deyildi ki, hər bir Allah dostunu səhrada, çöldə tikə-tikə doğrayıb bu qədər bəlalar başına gətirsinlər. Bu yaxşı hal deyildi gündə biri təkrarlansın. Mən deyərəm, yox, dəqiq belədir, şübhəsiz. Adəmdən bu günə qədər heç bir Allah dostu bu qədər bəlaya düşər olmayıb. Heç bir Allah dostu. Ehtiyac da yox idi. Allah bir dəfə bunu elədi ki, irfan yolunun yolçuları bu bir hadisə vasitəsilə ondan qabağda sonra da, qabağı da izah eləmirəm. Sonra əsasən belə deyək, irfanın zirvəsinə çata bilsinlər. İmam Hüseyn'dən sonraki imamlar aşura yaratmadı. Ancaq aşuranı təhriflərdən qorumaqla məşğul oldular ki, aşura təhrif olunmasın. Aşura öz olduğu kimi qalsa bəst adamların hidayətinə. Bəst insanların əlindən tutmaq üçün, zirvəyə qaldırmaq üçün. Aşura ziyarəti var. Mən tövsiyə edirəm oxuyasız. Aşura ilə yola çıxan insan hər baxımdan kamil olar və aşura ziyarəti irfan yoludur. Aşura ziyarəti ziyarətnaməsi. Ziyarətnaməsi var da oxuyursunuz yəqin. O Allah'ın hədisi qudsisidir. Allah öyrədib onu birbaşa. Allah öyrədib və dərsnamədir. Allaha doğru getmək yoludur. Və buradan istəyirəm diqqət eləsin mənim sözümə. Allaha doğru biz yol getmək istəyirik, elədir? Hamımız. Bura yığışmışıq buna görə. Hər bir insan. Amma ilk addımı biz atmırıq bu yolda. Bunu yadda saxlayın. Allaha doğru yola çıxan insanlar üçün ilk addımı onun əvəzindən məsum atır. Bunu diqqətdə saxlayın. İlk addımı bizim sahiblərimiz olan məsumlar atır bizim hərəkətimiz üçün. Hərəkət onlardan başlayır, bizdən yox. Hərəkət onlar başlayır. Biz isə məsumun ibadəti ilə inkişaf edirik. Biz məsumun ibadəti vasitəsilə inkişaf edirik. Əsl irfan budur. Qalan bütün irfanlar saxtadır. Əllamə Təbətəbayını tanıyırsınız. İrfan və fəlsəfədə nadir şəxsiyyətlərdəndir. Əl-Mizanın müəllifi, Təbrizli Əllamə Təbətəbayı. O deyirdi ki, kamil irfana çatmaq üçün biri var yoldan keçən deyə, biri var çatan adam deyə. Deyir ki, kamil irfana çatmaq üçün iki məkandan başqa məkan yoxdur. İstisna, iki yer var kamil irfana çatmaq üçün. Bir, İmam Hüseynin hərəmi, bir, İmam Hüseynin məclisi. İki, İmam Hüseynin məclisi. Bir, İmam Hüseynin hərəmi, iki, İmam Hüseynin məclisi. İki yer var ki, insan bundan qeyri heç yerdə irfana çata bilməz. Qayda. Bunu qoyub başqa yol axtaranlar hədəfə çatmayacaq bir mənalı şəkildə. Bu yoldur ki, adamı irfan təhlükələri var axı. O təhlükələrdən sığortalayır. Səni düz aparır, düppədüz. Qoymur ayağın çıxsın sağa sola. Nüdbə duasında deyir ki, və cəaltumur və cəaltumuz zəriətə iləyik. Və vəsilətə ilə rizvanik. Deyirik ki, məsumlara, Allah sizi o nərdivanla adamı qaldıran adama deyərlər də bu.
Əz-Zəriyə. Nərdivan kimi qərar verib. Nərdivan o məndə yox ki, onların üzərinə nəuzubillə ayaq qoyasan. Yəni, pillə-pillə onlarla həmqədəm olasan gərək. Onlar aparsın və Allah razılığına vəsilə sizsiz, vasitə sizsiz. Ancaq sizin vasitənizdən olar. Kim ki, bunlardan qırılıb? Dedim, mən gedirəm özüm, o şeytandır. Şeytanın buynuzu yoxdur, şeytan budur. Deyirlər, filan kəs, filan adamın buynuzu olmaz ki. Şeytanın buynuzu yoxdur. Kimdir şeytan? Şeytanın buynuzu yoxdur. Şeytan abiddir, ibadət eləyəndir. Amma fərqi nədir, batilliyi nədədir? Deyir ki, mən vasitələr var, Allah deyib, bunlara təzim elə gəl. Mən onu qoyuram, özüm gedirəm. Buna deyilə şeytan. Şeytan bax budur. Əsası bundan başlayıb şeytanlığı. Deyiblər, Adəmə səcdə elə, deyib, mən sənin özü eləyirəm. Allah da deyirlər, bu mənə səcdədir, mən deyirəm ki, buna təzim elə mənim dostuma, bu vasitə ilə mənə tərəf gəl. Qəbul eləmədi, yəni bu ən pis şeydir həyatda. Adamın hər şeyi düz olsa, bu xarab olsa, deməli, xarab adamdır. Adamın başqa işləri xarab olsa, bu məsələdə düz yol getsə, düzələr axırdı inşallah. Vasitəni qoyub kənardan getmək olmaz. Biz Allaha doğru getmək istəyəndə birinci addımı məsum atır. Məsumun ən böyük ibadəti nədir? Biz dedik ya, mən nə dedim? Dedim ki, məsumun ibadəti vasitəsilə biz Allaha tərəf getməliyik. Bəs məsumun ən böyük ibadəti nədir? Məsumun ən böyük ibadəti bəlasıdır. Məsumların ən böyük ibadətləri bəlalarıdır. Başlarına nələr gəlib və ona səbr eləyiblər? Məsumun ən böyük ibadəti odur. Həzrət Əl-Əl-İslamın namazı necə namazı idi? Söz yox, namazı meyraz idi. Amma Əlinin bəlaya səbri onun namazından böyük ibadətidir. Əlinin bəlaya səbri, bəlaya şükrü. Başına nələr gəldi bilirsiniz tarixdə. O ki, səbr elədi, onun ən böyük ibadəti odur. İmam Həsənin namazı, orucu, həccə getməyi, nə qədər piyada həccə gedib. İmam Həsənin ən böyük ibadəti onun sülhüdür. Sülhdə tənələr gəldi dostlardan. Dostlar tənə vurmağa başladı. Hücür kim adam, Süleyman ibn-i Sürət kim adam, dostlar dedilər, ətrafı dedi ki, ey möminləri zəll eləyən, möminin tənəsi qədər ağır şey yoxdur. Düşmənin tənəsi yox, mömin tənə eləyəndə çətindir. İmam Həsəni qərib qoydular bu şəkildə ki, ətrafı başladılar ki, sən ondan sülh bağladın və sən möminləri baş aşağı elədin. Hey tənə vurdular. İmam Həsənin səbri onun ən böyük ibadətidir. İmam Hüseynin də ən böyük ibadəti onun aşurasıydı. Biz ki, məsumun ibadəti vasitəsilə Allaha tərəf getməliyik. Məsumun da ən böyük ibadəti onun bəlasıdır. Deməli, ən böyük bizi Allaha çatdıran vasitə nədir? Aşuradır, Kərbəladır. İmam Hüseyn bizim yola düşməyimiz üçün ilk addım o attı. Bəlanı gözəl qarşıladı. Kim desə İmam Hüseyn bəlaya səbr eləyib, yalan deyir. İmam Hüseyn bəlaya şükr eləyib. Səbr nədir? İmam Hüseyn bəlaya şükr eləyib, bəlaya sevinib, şad olub. Aşura gecəsi, baxın, xütbələr var da, kitablar var İmam Hüseynin xütbələri. Aşura gecəsində 70 min qoşunun əhatəsində, 30 min qoşunun 70 də yazan var. 30 götürək, 10 götürək, 10 min götürək, 10 min qoşun götürək ən azı. 10 min qoşunun əhatəsində 72 nəfəri yığıb çadıra necə başlayır sözünə? Deyir, əsni aləllah əhsənə sənə və əhməduhu aləssərra və zərra. Deyir, Allaha həmd eləyirəm, şükr eləyirəm, ən gözəl şükrünü eləyirəm. Allaha həmd eləyirəm, həm çətinlik vaxtı, həm asanlıq vaxtı. Şükrün belə yerdə qiyməti var, oturub bir, məsələn, kasa bozbaşı yiyəsin desən, əlhamdülillah, bunu da dinən yaxşıdır. Amma bununla onun fərqi var. Sən mühasirədəsən, bəlanın içindəsən, deyirsən, ən gözəl şükürlə Allaha şükür eləyirəm.